Magazin dünyasının pərəstişkarları və həvəskarları, hər vaxtınız xeyr olsun. Xəzər TV-də yeni bir magazin proqramı yaratdıq. Showroom, yəni show otağı. Bu otağın divarları sirlərə davamlı, bünövrəsi qalmaqallara tab gətirən, qapısı isə şovlara hər zaman açıqdır. Döndük ki, show biznesin sükutunu yenidən pozaq. Qaranlığa qərq olan show biznesə işıq salaq. Ulduzu, sönənləri parladaq, özünü ulduz sayan bəzilərinə isə əsil ulduzları göstərək. Şourumun podiumunda iddialı, açıq sözlü və dediyi sözün arxasında dayana bilənləri gözləyirəm. Bugündən etibaran hər bazar sizi maraqlı rubrikalar, sujetlər və araşdırmalarla dolu fərqli bir magazin proqramı gözləyir. Hə, verilişə tək başladım, amma bundan sonra tək olmayacağım. Şourumun o biri otağında Ruslan var, həmişəki kimi qonaqlı qaralıdır. Mənim yanımda isə bugün başqa aparıcı, əsil artist, özü də xalq artisti olacaq. Düz başa düşdüz, ulduzlar şourumda aparıcılıq edəcəklər. Təqdimatıma görə tamaşaçılardan hər zaman alqış alırdımsa, müğənnilərdən ömür boyu şikayət eşidirdim. Ay, bunu düz demədin. Ay, titulum qaldı. Ay, məni az təriflədilər. Ay, məni tərifləyənləri vermədi Zəfirə. Odur ki, əziz müğənnilər, burada stop. İndi özünüzü təqdim edin. Mən də kənardan sizə baxım. Arada özünüzü bir mənim də yerimə qoysanız, bax görüm onda necə olacaq. Və beləliklə, şourumun ilk qonaq aparıcısı, Azərbaycan Respublikasının xalq artisti, milyonların sevimlisi Reya Ayxan. Adetim, ümit oldun canımda, hayat oldun.
sevmərəm tövbə, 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 yüz kərə tövbə, min kərə tövbə, səndən başqası sevmərəm tövbə. Bravo, bravo. Xoş gördük, xoş gəldiniz. Təbrik edirəm səni. Ay, çox sağ ol. Xoş gəlmişsən. Ay, ayağı yüngüldü. Çox yüngüldü. Doğru da. Vallahi, doğrudan yüngüldü. Yəni, mən ilk qonaq olaraq səni özümlə bərabər aparıcı seçməyə... Kimin nəfsi yoxdursa, onun ayağı həmişə yüngül olacaq. Mən də ki, aparıcı deyirəm ki, nəfsim olsun. Ona getiz eləmişəm, mən səni çağırmışam. Ay, xoş gəlmə, səfa gətirmişsən. Teşəkkür edirəm. Buyur, əyləş. Tövbə dedin. Nəyə tövbə eləmişsən? Mən həyatımda tövbə etmişəm. Ondan çox qorxuram. Doğrudan. Arada bir yuxuda görürəm ki, tövbəmi pozuram. Yuxudan elə olub ki, ağlayaraq durmuşam. Yəni, heç vaxt tövbəni pozmarsan? Heç vaxt. Ümumiyyətlə, and içməyim mən gərək. O, bir yerdə dava eləmişəmsə, bir yerdə hirslənmişəmsə, deyin ki, qoy, hirslənsin, bir söz desin, çıxsın, geçsin, amma and içməsin. And içməsin, o yerə bir də gəlmərəm. Sən deyirsən ki, tövbə, tövbə, bin kərə tövbə, bir daha sevmərəm tövbə. Oğlum üçün oxumuşam. Oğlum üçün, bilsinlər də. Çox sevdim. Hamı mənə deyir ki, 100% Röya kimisə sevir, Röya o adama tövbə eləyib. Uşaqlıqdan sevirəm, Allah rəhmət eləsin Zöhrə xanıma da, onun ifasında da, mən onun ifasında sevmişəm. Amma mən bu mahnı oxuyanda başa düşdüm ki, dedilər ki, filan yerə ödəməliyik, Türkiyə bu qədər ödəməliyik. Mən deyirəm, niyə bu Zöhrə xan mahnısıdır? Deyir ki, bəs bu Türk mahnısıdır. Mən bütün bəstəkarın bütün icazələrini aldım, ödənişlərini elədim, ondan sonra oxudum. Oxudum. Mənə demişlər ki, röya ilk verilişə heç vaxt gəlmir. Çünki, hə, bilmirəm orada nə baş verəcək. Adam baxıb, baxdığı yerə getmək istəyir. Amma çox sağ ki, gəldin. Amma bu mənim üçün bir veriliş deyil. Çünki şourum mağaza deyil. Bəli. Yəni, daha fərqlidir. Bu şou otağıdır. Bəli, ona görə də dedim ki, mənim üçün maraqlıdır. Bugün çox fərqli və gözəl görünürsən. Özəl olaraq bizim üçün hazırlaşmışsan. Təşəkkür edirəm. Çox gözəl, çox bəyəndim, çox da yaraşır. Bu rəng giyinməmişəm yəni. Amma gözəldir. Mənə də yaşlaşdıqca hər şey yaraşır. Hazırıq, anonsa baxa bilərik. Baxaq, baxaq. Baxaq görək bugün kimləri gözdən keçirdəcəyik. Şov gündəmi yenidən yazılacaq. Deyirlər ki, toy olacaq. Nə olursa elə adam həyat yoldaşına. Hər kəs layiq olduğu yerdə. Küçün yaşındakılarla, onlar o səhnədə də amma sən yoxsun. Ən böyük problemli yaşayan qadın Rəqsanə oldu. Oyna hamilə gələrə. Gizlinlər bir-bir ortaya çıxacaq. Övladı var, hə, xanımın. Azərbaycanın parlayan ulduzu deyil. Əvvəlcədən bilirlərdi kimə mükafat verəcəklər. Cəzmar. Şov biznesi alt-üst eləyən etiraflar. Ay, axı biz güvə küsürüydük. Şovrum. Bən ki, buşunuz. Şovrumda. Deməli, ilk sujətimiz Elşad Xose. Baxaq. Duet ortaqlarım. Bəli. Getdik. Baxaq. Onun evlilik xəbəri ildırım sürəti ilə yayıldı. Bu görüntüləri PR, klip çəkilişi adlandıranlarda oldu. İşin əsli astarı Zamiqin konsertində, medianın önündə gün üzünə çıxdı. Elşad Xose və adı hələ də naməlum qalan həyat yoldaşı ilk dəfə kameralar önündə. Səni ətirli güllər içində seçdim, zövqümə baxıllıq edən çox oldu. Bağban olan tək bir gülü sevdim, başqa güllərimin hamısı soldu. Ay Elşad, baxan da deyər ki, evlilik sənə heç yaramayıb. Bu nə saç, bu nə saqqal? Hə, belə bir obraz var idi çəkilişlə bağlı. Ona görə elə o vaxtdan sonra bir-birə qaldı. Yoxsa növbəti dəfə filmə çəkilirsən demişdik ki, Xosenin sanki yaralı yerinə toxunduq. Yox, filmlə bağlı deyil. Necə deyərəm, mən bir də bu qələt eləmərəm. Elşad sevənlər, hazır olun. O, yeniliklərlə səhniyə qayıdır. İlk dəfə yeni duet ortaqlarının adını açıqladı. Hələ fikirlər etapındadır. Ona görə mən
konkret demək istəmirəm, amma burada his də var. Burada Rauf mənfi 40 da var. Mən atıram etibarsız və yarımçıq dostlarımı. Rauf müsbət 40 da var və Rauf bərabərdir 40 var. Eşad, Xosəni təbrik eləmişsən evliliyində? Xosəni təbrik eləməmişəm, amma evlilikdən sonra səhnədə də dəfələrcə olmuşam. Aha. Nə bilim, biraz məndə o xasiyyət yoxdur, yığım, deyim ki, a, evləndin, salam, sənə təbrik eləm, ayıbdır yəni. Evlənməyini qəbul elədin? Əlbəttə elədim. Ailəsi olmalıdır, hara getsə, bir də xanımı, deyəsən, övladı var, hə, xanımının. Ay, bilmirəm, var mı? Bilmirəm, mən eşitdiyimə görə qızın övladı var. Aha, bax, bu yeniliydi, bax, gör, əsr maqazin aparısı, gördünüz? Mən deyim. Bax, gördünüz, əsr maqazin aparısı. Bilirsiniz niyə? Çünki onların içəri girib zaksında balaca uşaq da gəlir. Aha. Bəlkə onu düşünüblər, o maşınların qabağına kukla əvvəl qoyurdular. Əgər evlidir. Rəya, belə sirləri tez tez açsan. Əgər onun övladı varsa, ondan evlənimsə, doğrudan bir andıq ona çox hörmətim artdı. Məncə də, mənim də çox böyük hörmətim artdı. Çox hörmətim artdı, çünki bir qadını qəbul etmək, onun övladını övladı kimi sevmək elə Xosəyə yaraşandı. Yəni, əgər doğrudan da bu eşitdiyim düzdürsə, mən onu... Ancaq alqış deyə bilərəm. Ayaqlarımdan da əllərimdə alqış deyirəm. Xalq artist Emir Yusif Gəncədə tüğyan etdi. Həyatım, bu təlaş nədir? Sahra gözündə bu yaş nədir? Nə bəndədir, nə səndədir? Günah sanma, dünya toz pəmbədir. Gəncə salam! Emir Yusif hitləri ard-arda düzdü. O, səhnədə bir coşku yaratdı ki, gəl görəsən. Düşünməyin ki, Mir Yusif bu konsertə əliboş gəlib. Xalq artistindən fanatlarına özəl hədiyə. Hədiyələrim burada, amma bunları mən ən fəal və ən kiçik dinləyicilərimə verəcəm. O zaman mən sizi gördüm və siz gəlin bura, gəlin, gəlin, gəlin. Mən bilməm, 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 nifrətimlə eynidir sevməm, hisslərimi qətil etdirmərəm, mən bilmərəm. Bu sualı adətən siz mənə verirsiniz, indi isə mən verəcəm. Olarsa sizinlə bir şəkil çəkdirim. Dostlar, bir daha. Ay, maşallah olsun. Türk müğənniləri daha çox son zamanlar, demək olar, hər həftə gəlib burada konsert verirlər. Növbəti, növbəti müğənnilərdən biri də Kibariyyədir ki, biz də onu çəkdik. Onun müflisləşməsinə xəbərim var idi. Yox. Özə kim onu müflisləşdirib, bilirsən? Dob doğmaca həyat yoldaşı. Ay, qoxdur mu? Qoxma, yox, qoxma. Nə olursa elə adam həyat yoldaşına alır. Ziyan da ondan gəlir, xeyir də ondan gəlir. Gəl, baxaq, görək. Mən amma düşünmürəm ki, onlar da elə... Çünki qadını həmişə belə... Çünki bəzi maqazin verilişlərində fikir vermişəm, həmişə öz yoldaşının tərəfini saxlayır. Saxlamağına saxlayır, amma boyuna da aldı ki, yoldaşım elib, deyib. Hansı məşhur iflasa uğradı? Borc içində üzən, yaşadıqları media ilə bir olan ulduz kimdir? İflas etdim, doğrudur. Sil başdan, başlamaq gərək bazən. Alilik bir durum yox, durum var mı? Mən ki, buşunuz. Showroom'da. Bu programı ilk defa yaptım. Çok sevindim, çok tatlılar.
İyi ki olmuş, iyi ki yapmışız bir röportaj. Yak bütün fotoğrafları, ona ait bütün eşyaları. Bakı gecelerinde karşımıza Türkiye'nin güçlü sesi Kibari'ye çıkır. Nereden gördünüz? Buraları mı aradınız? Hoşuma gelir Bakı geceleri. Meşhur paytaxtımıza gələr gəlməz üst tutur shopping etməyə. Orada yemək yedim, mağazalara baktım. İstiqanlı ifaçını Bakının küləyi yaman üşüdüb. Sesim qısılacaq, çox soğuk. Elə bu an Kibariyənin dadına stilist Elvin Paşa yetişir. Ne güzel de kokuyormuş. Aa, ceketin çok sıcak tutuyor. Bakıya konsert vermək üçün gələn Kibariyə ilə söhbətə buradaca ara veririk. Axı Ulduz xanım səhniyə hazırlaşmalıdır. Hələlik isə kameramızı çevirək, onu gözəlləşdirən, nazını çəkən yerli stilist Elvin Paşa və vizajist Günəş xanıma. Saç düzümü dünən at quyruğu eləmişdi. Bu gün də eyni saçı istədi. Mən daha bir şey, başqa bir şeylərə. Dedi sadəcə çox bəyəndi. Dedi mənə çox gözəl mesajlar gəldi ki, çox gözəl oldun. Bu gün də eynisini eləyib, bu gün də eynisini elədim. İki gün biz onu makyaj elədik. İlk gün daha fresh makyaj elədik. Bu gün daha qırmızılar olabilir. Çok güzel bir makyaj oldu. Her sənətkar kimi Türkiye'nin en güzel seslerindendir Kibariyə Hanım. Tabii ki bir kaprizi olmalıdır. Bu da normaldır. Çok insan sevmir otaqda. Biz yardımcılarımız var idi. Dünən bizi koymadı. Çok koronaya göre biraz korkur. Artık sahneye hazır olan Ulduzu bu dəfə kameramız hayat yoldaşı Ali Bey ile beraber görüntülüyor. Boyuna postuna hastayım onun, kaşına gözüne vuruldum onun. Keçək herkesin maraqla gözlediği xəbərə. Doğrudan mı Türk Ulduzu çətin günlər yaşayır? Ya başımıza bir sıkıntı geldi, herkesin geldiği gibi bir şey gelmiştir muhakkak. Doğrudur. O hansı səbəbə görə borca xərcə düşüb? Hətta əlaçsız duruma düşən Kibariyə Bodrumdakı villasını da satmağa məcbur olub. Amma Allah'a çox şükür atlattık biz onları. Herkes yaşıyor, kim yaşamıyor ki? Herkesin başına bir dert gelir. Allah beterinden daha beterinden korusun. Ölüm kederi vermesin. Geldi geçti. Hala ben dimdik çalışıyorum. Allah sesime güç kuvvet versin. Her şey çare var, ölüme yok. Türkiye'nin güçlü sesi Kibariyə iflas ettiğini showroom'da təsdiqlədi. Bir mağazma duymaz daha da iflas ettim. Doğrudur. Sil baştan başlamak gerek bazen. Hayatı sıfırlamak. Azaldık biz. Ne kadar kaldı? Söylenmez. O bende kaldı. Sen de bayağı uyuz ettin beni. Halilik bir durum yok. Durum var mı? Və budur güclü səs Bakı səhnəsində. Eller qadir qıymət bilmiyor annem, senin qadar kimsə sevmiyor annem. Həmişə kimsə gözəl geyinirsə, mənim dəvət etdiyim yerə, ad günümə və yaxud da ki məclisimə, belə kimə gələndə o mənə hörmət deməkdir. Mən bunu belə qəbul edirəm. Çünki mən o günüsü ki dinlədim səsini, qərar verdi ki gedirik, gecə ilə artıq kimlərlə işləyirik, hamısı sırası. Orxan, Afa xanımın yeni verilişidir, ora dedi ki bir kostüm gəldi mağazaya təzə, amma İnanmıram ki, siz onu giyinərsiniz. Deyirəm, niyə de ki, böyle pembe-məmbədir, böyle rozdur. Barbie kuklaların rəngi dedim, adı at. At dedim ki, giyinməmişəm, giyinərəm yani. Bugün giyinərəm. Sənə çox gözəl görünürsən. Çünki bir yerə həmişə qəşən gedərsən ki,
yəni o yerdə də onun əhvalını qaldıra biləcəksənsə. Mənim əhvalımı qaldıra bildim. Mən o qədər həyəcanlı idim bu günkü verilişə. Yaxşı qara giymədim, qaranı çox gözəl daşıyırsan sən. Ona görə də yaxşı qara giymədim. Mən də sən çox gözəl daşıyırsan. Məhz elə o geyimlərlə bağlı sözümü nəyə gətirirəm? Bizim çox gözəl bir sujetimiz var. Deməli, modelyerlərdən, stilistlərdən Nigar İbrahimova, Elnur Hüseynov və Şəfəq Novruz. Üçü bizim müğənnilərimizi bəlli bir müğənniləri geyimlərini geyimə görə. Bəli, qiymətləndirir. Sən də varsan orada. Sənə mən baxdım. Gəl baxaq da, gəl baxaq. Sujetə baxmışam. Niyə deyirsən? Niyə satırsan? Qədəsin. Baxaq, özün biləcəksən. Dondan dona girən, toylarda qazandığı pulları ətək-ətək ətəklərə xərcləyən, gah dəbli, gah da dəbi kölgədə qoyan şov xanımları bu dəfə peşəkarların əleyindən keçəcəklər. Ulduzlarımız şovrumun podiumunda. Bugün saçdan tutmuş makyaja qədər, ayaqqabıdan tutmuş ətəklərə qədər peşəkarların əleyindən keçəcək. Müzakirə edənlər isə görün kimlərdir. Stilist Elnur Həsənov, vizajist Nigar İbrahimova, növbəti vizajist Şəfəq Novruz. Bizim müsiflərin ilk hədəfi əməkdar artist Lalə Məmmədov oldu. Laləni şourumun podiumuna çıxmağına az qala peşman etdilər. Demək olar ki, saçının makyajını çox bəyənməmişim. Həm saç qısadır, yəni biraz çox belə oğlan sayağı saçdır. Həm geyim biraz belə çox strok idi deyə elə bir sanki xanım kimi görünmür. Sanki bir uzaqdan gələndə sanki bir kişi gəlir, yəni belə göründü. Burun əməliyyatından sonra yaraşır. Yəni mən yaraşdırıram. Əvvəlki Lalədən gözəldir. Bu gözəllik ustalarının eyibləri ört-bastır eləməklə heç araları yoxdur. Xatirənin artıq kilolarını elə dilə gətirdilər ki, müğənninin bundan sonra iştahı kəsilməsə yaxşıdır. Qısa qol boksiyorda sayıldığına görə xanımın enli kürəyini daha da enlədib. Saç heç olmasa açıq arxada durmalıydı ki, vizual olaraq kürəyin enliyini itirsin. Libası gözəldir, biraz qollarımızı bağlamalıyıq balaca, yəni ora biraz bizə topuşdu da, şirin daxı xatış. Saçlarını da gizlədə bilərdi saçlardan. Çəkili olmaq ayıb deyil, kəş ki Xatirə xanım o qollarını bağlayar. O çanta o geyimin çantası deyil. Xatirə İslam, rəqqasə Fatimənin yanında toya getməli oldu. Ümumiyyətlə, o saç düzümündən geyim tərzi uyğun gəlmirdi. Çanta bir balaca mənə ilə gəlir ki, o geyimdə daha böyük görsəndir. Okey, klaç sipindədir, amma daha incə bir şey olmalı idi əlində. Yuxarıdan yığılma olsaydı, at quyruğu kimi, o sənə daha gözəl olardı. Nəinki örgü. Növbəti hədəf Zemfira İbrahimovadır. Görəsən o necə? Zövqlülər sırasındadır, ya yox? Peşəkarlar onu bəyənəcəyimi? Zemfira İbrahimova, ümumiyyətlə, mən onu zövqsüz adlandırıram. Baxımsız, sadəcə olaraq evdən bir dənə kostyumu geyinim, saçımı darayım, çıxdım, getdim toya deyə fikirləşirəm. Sanki 5 dəqiqə oturum, çıxım bir geyim düşünübdü. Bax, Elnarə Xəlilovanın nəticələri isə o qədər də ürək açan deyil. Onu bir çək çevir elədilər ki, gəl görəsən. Elnarə xan, niyax, nə səbəbə? O cür nə gözəl saçları var, o cür nə gözəl simanız. İndi deyəcəm, indi deyəcək ki, mən artıq bir anayam ki, anasısa onu zaman oxumayaq, səhniyə çıxmayaq. Qara tulumun üzərində ağ nəsə xət gedir, sonra üzərindən sarı pencək, sarı pencəyin üzərindən qara xət gedir, yəni rənglər çox qarışıb. Olmamış. 4 uşaq anasıdır, ona keçmək olar. Elə ürəyi belə istəyir. Gözəllik uzmanlarımız bir olub, bu dəfə Mətanət İskəndərlinin zövqünü şübhə altına aldılar. Saç düzümünü, o qısa kəkilləri heç bəyənmədim.
makyajı beğenmedim, ama libasını, çəkisinə və bədən dilinə görə çox düzgün seçmişdi. Mətanət xanımın məsələn, bəzi kilolu hisslərini ötmək üçün məncə gözəl geyimdir, amma saçı yaraşdırmalıdır. Geyimdə niyə elə geyinib? Çünki insan görsən özünə hörmət eləyir, qüsurlarını gizlədir. Rəqsanənin bu peşəkarlarla dostluğu belə burada onun dadına çatmadı ki, çatmadı. Saç düzümünü artıq Rəqsanə dəyişsəm o qədər sevinərəm ki, o uzun saçda, yəni bir tipdə biraz ona kəsimlər ver ki, biraz ona hava atsın. Rəqsanə xanımın makyajı elə uzaqdan da görürəm, heç bəyənmirəm, dodaq rəngini bəyənmirəm. Geyimini də biraz özünə yaraşdırmadım. Yəni saçını düzəldə bilərdi. Elə bir yuyub, elə quruluyublar çıxıb. Bax, xalq artisti Röya Ayxanın isə bədən quruluşu onun yardımına yetdi. O günü o saç düzümünü bəyənməmişəm, amma geyim olaraq çox xoşuma gəlmişdi. Hətta əlindəki klaç, yəni hər şeyi düzgün etmişdi. Müəllim olsaydım, hədiyən olardım. Röya gözəl giymişdi. Niyə? Çünki Röyanın həcim, bədən həcimi onu icazə verirdi. Ümumiyyətlə, ən dəbli məncə geyimləri o geyinir. Paltar bəlkə də gözəl ola bilər, amma paltar o qədər açıq saçıqdır ki, paltarın gözəlliyini hiss etmək olmur. Tünzalə Ağayevaya çatanda isə Nigar İbrahimova onun müdafiəsinə qalxdı. Elnur və Şəfəqin dilindən isə bambaşqa avaz gəldi. Saçı da, dekoltesi də, geyim rəngi də, dəri telinə uyğun. Çox aşağıdadır mı dekolte, bəlkə də odur, o mənə biraz çatmır. Paltarın rəngini çox bəyənmişdim, kəsim olaraq çox bəyənmişdim, sadəcə ətəyinin bu hissələrində, belə aşağı hissələrində nəsə bir belə qabarıq bir şey var idi, bir də onu bəyənmişdim. Səhnəmizin dilsiz ağızsız, üstəlik də qalmaqalsız ulduzu Manananın bu siyasəti işə yaradı. Xanım stilistlər ona əla qiymət verdilər. Çox gözəl idi, yəni elə bir şit bir şey yox idi, saçlar da, yəni qulluqluydu, geyindiyi kombinzyona uyğunuydu. Ümumiyyətlə, o qədər zərif xanımdır ki, belə xanımlar nə geyinsələr, gözəl görsənir. Mən bəyəndim. Tənqidləri kənara qoyub, keçə bir az da təriflərə. Yaxşı, deyin görək, şourumun zövqlü, dəbli, brend ulduzları kimlərdir? Düşünürəm, elə bir dənə onu desəm, məsələ bağlanır Aygün Kazımova. İnanılmaz məsuliyyətlidir, inanılmaz öz formatı var, öz kriteriyaları var, öz yoxları var. İşlədiyi komanda var, 15-16 komanda onun. Biri ayaqqabısının geyimi iləndir, biri makyajınlandır, biri saçınlandır, biri sırqa aksesuarı iləndir. Səsinin bugünkü mahnının yəni efirdə canlanırsa və yaxud da səhnədə canlanırsa, ona uyğun ahənginə uyğun geyim seçilir, mahnısına uyğun geyim seçilir. İlk beşliyə salardım Röya xanımı salardım, Günay İbrahimini salardım, Nigar Cəmalı salardım. Yəni onların daha çox belə daha dəbli geyinirlər. Mənim üçün zövqlər siyasının birinci yerdə Röyadır. Sonra Zülfiyə xan Babayevadır. Tərzi var, adam bilir nə geyinəcək, necə görsənəcək. Digər beşliyə isə səhnədə olan mənim üçün maraqlı, zövqlü görsənin, hər zaman maraqla gözlədiyim Aygün Kazımovadır. Bu dəfə rəyi biz yox, hər kəsin tanıdığı 3 peşəkar gözəllik ustası bildirdi. Ümid edirik ki, onlar da bu səlahiyyətlərindən ədalətli istifadə edib düzgün qiymət verdilər. Baxdım. Əslində arada bir düz fikirlər söyləyirlər, bilirsiniz. Mən buruq saçları qoymalıydım, hə, düz saçı qoymalıydım. Sonra dedim, yığım. Bəzən sən stresə düşürsən bir yerə gedəndə. Nəsə istəyirsən yaxşı olsun, orada heç nə yaxşı olmur. Məsələn, mənim toyumda Kristina mənim həmişə qəşəm makyaj eləyirdi. Anar Atakişiyev, hamısı. Mənim toyumda mənə elə günə salmışdılar ki, toyumun şəkillərinə baxmaq istəmirəm. Amma sən o qədər şey istəyirsən ki onlardan, o səni ona edə bilmir. Bax, bu geyimdir, bax, bu geyimdir. Geyim məncə çox qəşəngdir, yəni özünə görə. Mən də çox bəyənmişdim, bir yerdə idi, mən səni görmüşdüm, çox da gözəl görünürdün. Amma saçda ola bilər. Kim yığmışdı, özün yığmışdın? Özüm,
Elnur düzdür. Çünkü, gör necə Elnur səni tanıyır. Çünki buruqlar mənimdir də. Mən uklat gəlib buraya gəlirəm. Yəni düzləşdirirəm. Mən onu suya salıb çıxartsam belə şir. Buruq olur. Oldu o şir. Gördüm yox. Buradan nə bilim çolka kəsmişdim axı. Aha. Pandemiya vaxtı. Dedim ki iş yoxdur. Onsuz da evdəyəm. Qoy çolkam olsun. Birdən açıldı hər yer. Çolkalar burada qalıb. İndi yavaş-yavaş uzanırlar. O gördüm ki, o qalır, bu qalır. Bir dənə şpilkanı belə taxdım. Dedim ki, eyb yox. Mən sevdanın toyunda özümü sevmədiyim üçün çox. Aha. Ona görə onlarla razılaşıram. Deməli ki, mənim qədər fikirləşən də olub onu. Görsən. Başa düşdüz. Bəs kimin zövqünü bəyənmirsən də? Deyirsən ki, bu bəyənmirəm. Məndə şəxsən var o fikir. Mən zövqünü bəyənmirəm deyib, onun xatirinə niyə deyim, əgər o düzəlməyəcəksə. Bəyəndiklərim zaten bilir, onları bəyənirəm. Bəyənmədiklərində xəbəri olmasın ki, bəyəndiklərim sırasında onlar yoxdur. Rəqsanə bəyənirsən? Mən sizə deyim, onun qeyimlərində xoşuma gəlir. Arada bir görəndə deyirəm ki, elə bilirəm özüməm. Yəni, o paltarı mən girib dükkanda görsəm, alaram. Alarsın. Yəni, zövqünüz haradasa, haradasa üstə Zaten ətrafı da eyni ətraf olduğuna görə, mən tanıdığım dostları onu da tanıyırım. Ona görə seçimini bəyənirəm. Deməli, bilirsən də bu yaxınlarda Rəqsanənin qızı hərisi verildi. Elə bu əvvdə onun qızının nişanı. Allah xoşbaxt eləsin. Mən kimin qızı var, həmişə istəyirəm ki, o çox xoşbaxt olsun. Amin inşallah. Çünki qız çox ağır məsələdir. Çox ağırdır və onu doğrudan da yükünü daşımaq çətindir. O qızı böyütmək əziyyətlə və onu hürmətlə ərə vermək çox əziyyətdir. Ona görə də mən çox sevinirəm. Yəni, bizim şov ailəmizdə, ailəmi deməyim. Aha, ailədir. Bu ailəmizdir. Bu ailədir bir dənə. Orada davad edirik, barışırıq da, küsürük falan. Ona görə bu ailədə birinin balasının toyu olanda mən ancaq sevinə bilərəm. İndi sən sevinəcək bir məqamda sənə deyim ki, Rəqsanə deyir ki, mənim növbəti 5-ci uşağım olacaq. Və mən, qızımın, deyirəm də, Elnarə, Xuraman. Hərəsində 4 idi, ondan artıq yox idi. Rəqsanə də onlarla bərabər gedirdi. Dedi, 5-ci olacaq. Öz də qızımın toyuna... Hamilə olaraq, yəni analaya namizətli olaraq gələcəm. Qızımla bərabər övlat edək. O buna cavab verə bilirsə, o bunu edə bilər. Gəl öz dilindən eşidək. Rəqsanənin evində vağzalı çalınacaq. Həsi vermiş, həsi vermiş. İfaçının müğənni qızı Aysun subaylığın daşını atır. Qız köçürən Rəqsanənin xoşbəxtliyi yerə göyə sığmırdı. Və Aysun hanım, xoşbəxt olun inşallah. Allah mübarək eləsin. Rəqsanə hanım, təbrik edin sizi. Gözləriniz aydın olsun. Allah mübarək eləsin. Rəqsanə bir güllə ilə iki dovşan vurmaq arzusundadır. O, növbəti dəfə ana olmaq sevdasına düşdü. Elə ana bala ikimizin də olar, nə olacaq? Oyda hamilə gələrə. Deyəsən, Rəqsanə növbəti dəfə ana olmaqla həmkarları Elnarə Xəlilova, Xuraman Şalı və xalq artisti Gülyanax Məmmədovanı kölgədə qoymaq niyyətindədir. Oyda hamilə gələrə. Rəqsanə Aysundan sonra gəlin kürsüsündə Günay İbrahimlini görür. Axı Günayın da yaşının üstünə yaş gəlir. O da evli həmkarlarının sırasına qoşulmalıdır ya, yox. Bak, əlim başda, 4 dənə. 4 dənə uşaq, sırası. Çox olmadı. Yox, çox deyil. Rəqsanədən həyat yoldaşına eşq etirafı gəldi. Mənim həyat yoldaşım çox başqa bir insandır. Mənim ömür gün yoldaşım, güvəndiyim tək sirdaşım, yaşamağa səbəbkarım. Mən təsəvvür eləmirəm ki, o, ondan ikincisi ola bilər. Sənə fəda bu can yarım, ürəyimdə sənin adım, mənim olmazsa olmazım. Sevirəm bəli, çox. Dəyişiksin bütün aləm. Sevirəm, səni hərdən sevirəm. Dağarım, cavanlıqla yaşamam.
zaman fotosesiyaları ilə dillərə dastan olan Rəqsanə görəsən ailədə qadağalarla üz-üzə gəlirmi? Mənim yoldaşım odur, Türkiyədə, Rusiyada yaşayan, 20 il Almaniyada yaşayan insandır. Əslində mən o qədər də hədağasından çıxmıram. Nə fotosesiyalarımda olur, bizdə qadağa yoxdur. Showroomda özəl etiraf. İsmailova yenidən cərrah masasına uzanacaq. O, illərdir yaşadığı kompleksini kökündən həll edəcək. Üzümdə biraz əməliyyat olunacaqdır. Uzun müddətdir geldən əziyyət çəkirdim. Gellərə görə əməliyyat olacaq. Pop diva Aygün Kazımovadan sonra əməliyyatını klipə çevirən məşhur Rəqsanə olacaq. Əməliyyatda çəkiliş olacaq. Və bir neçə il bundan öncə səhv eləmirəm isə Aygün xanım etmişdir. Gözəl bir şey hazırlayacaq. Onda elə kliplə bir yerdə özünüz hər şeyi görəcəksiniz. Açıq sözlü müğənni iddialı açıqlamalarından da qalmadı. Bəyənmədiyi əməliyyatları bir-bir gün üzünə çıxardı. Amma qalan, nə və lafet qoydurmayacaq. Nə və lafet qoydurmayacaq. Yəni, indi dərdir də. Hamı bir-birinə oxşayır. Rəqsanə hər açıqlaması ilə gündəm yaratmağı bacarır. Bu isə məşhurun showroomda hələ ilk açıqlaması idi. Dünyanın ən böyük problemini yaşayan qadın Rəqsanə oldu. Üzü barəsində. Üzü barəsində. Hələ də o problemi daşıyır, yaşayır. Mən o həkimi nə bilim, ona nə deyəsən? Özə 100% o da qəşən pul xərcləyəndir. Verib, o pullar verib, indi nəsə düzəlir. Adamın bəxti gözəl olsun, nə olur olsun. Məncə o barədə Rəqsanə maşallah çox gözəldir. Yəni ona görə heç ona takılmasın bənim. Hansı məşhur ifaçı, biznesmen, həyat yoldaşı axtarışına çıxdı? Biznesə məşğul olan kişi adlar. Bana bir koca lazım, o da bu gecə lazım. Arxı keçməmiş hop deyən Dilarə bir planlar qurdu ki, gəl görəsən. Ailədə bir dənə sənət olmalıdır məncə və yəni mən sənət məşğul olanda kişi də gəlsin, o da işləsin, yəni və belə maraqlı olar. Yəni o biraz ciddi, mən belə də biraz. Sən demə, Dilarə Kazımovaya saysız-hesabsız eşq təklifləri gəlir. Bilirsiniz, nələr yazırlar? Çox istərdim ki, bir şam yeməyini sizi dəvət edim. Yazanlar var və mən onlara çox samimiyyətlə demək istəyirəm. Hətta cavab verməsəm də, amma oxuyuram və onlara təşəkkürüm bildirmək istəyirəm. Çünki indi çox xoşdur yenə də. İnstagrama gələn sevgi etiraflarından söz düşəndə isə yada Sevda Yahyayeva düşür. Axı Sevda və Zakir cütlüyü də sosial şəbəkələrdə tanış olublar. Sevdadan sonra mən də fikirləşdim ki, mən də direktə belə daha da ciddi oxuyacam və bəlkə belə təkliflərə daha da ciddi baxacam. Göndər mesajını açım oxuyum, yana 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 için için oxuyum. Mənim üçün biraz belə çətindir, yəni internet vasitəsilə insanı görməyəndə mənə kimsə yazır ki, biz sizi dəvət eləyə bilər. Məncə, mən belə şey həyatımda eləməmişəm, çünki bilmirəm, biraz belədir. Amma bəlkə bir gün yəni, tanış oldum və yəni, hərəkətdim yenidir. Dilarəni ofsunlamaq istəyən bəylər Kazımovaya bir şəkillər göndərirlər ki... Deməyəcəm mən. Tamamilə başa düşdüm də, yəni yazan kimdir? Gülü sevən tikanına da qatlanar deyirlər. Odur ki, Dilarənin könlünü almaq istəyən bəylər, nəzərə alın ki, o hədiyyələri çox sevir. Biz 3 il bərabər idi, yəni köhnə sevgilim, biz evlənməli idi, amma biz ayrıldıq və o məni qaytarmaq üçün iti mənə hədiyə vermiş. Çünki o bilirdi ki, mən həmin bu yəni, cinsi olaraq istəyirdim iti və o mənə hədiyə verdi. 11 ildə o mənim yanındadır və o mənim bir ürəyim böyük parçasıdır. Ona görə deyə bilərim ki, o mənim ən bahalı və sevimli hədiyədir. Bana neler ettin, bir ömrü bana zehir ettin, bakma. Söhbətin şirin yerində meydana evli məşhur Nadir Qafarzadə gəlir və Kazımovanı öpüşlərə qərq edir. Bu görüntülərin dilə dişə düşəcəyini bilib Dilarə öncədən gəlmişdiyi deyidir. Yox, qorxmuram, qoy desinlər də. Öp məni balda dağımdan,
Deməli gördün ki Dilara Kazımova Dilara Ərdoğlu da. Ərdoğlu bəy indi təzədən istəyirdi ərə getmək istəyir. Ha. Amma biznesmen istəyir. Özü bilirsən nədir? Deyir ki, Sevda Yahyayevadan sonra bütün günü direktimə baxıram ki, kim mənə evlilik təklif edir. Qızım, mən də baxıram. Heç kim də yazmır. Sevda bizi alladım. Aşaçım. Bu Sevda nə edir? Hər kəs direktimə baxır. Sevda bizi alladım, ora girməm, mən də baxıram. Yox, mən düşünürəm ki, indi... Bəlkə doğrudan da bütün qızlar onu arzulur, o heç, amma Dilarən ailəsi olub məncə, yəni. Valla, istəyir qoy geçsin də. Amma, yəni, sən ucə ikinci səfər istədiyi və görə, sən biznesmenindən də o tərəfə gedə bilərsən, onu beləsin. Bilirsən ki, bu yaxınlarda Namiq Qaraçıqırlının anası çox pis bir xəstəliyə yoluxub. Və bir aralar Namiq Qaraçıqırlı heç yerə çıxmırdı, heç bir verilişlərə getmirdi. Xəçəng xəstəliyinə tutulmuşdu anası. Allah şəfa versin, amma indi vəziyyəti bir az düzəlib. Yox, düzələcək. Çünki bu elə bir xəstəlikdir ki, qabağını almaq da olar, amma baxır hansı dərəcədədir, amma heç fərqi yoxdur. 10 dərəcələrinə də artıq inanmıram. Çünki özüm izlədiyim, gördüyüm bütün müalicələrə baxandan sonra başa düşmüşəm ki, xeyr, sadəcə olaraq vaxtında düşüb, vaxtında onun işləmlərini aparmalısan və bu gedəcək. Ona qapanıb pis fikirləşmək, heç istəmərəm də ki, sən onu mənə pis xəbər kimi deyəsən. Mən onu heç qəbul etmədim özümə elə. Mən o xəbəri eşitmədim. Amma sağalıb. Hə, çünki onu o qədər gözəl qəbul etməlisən ki, Sən başa salasan ki, mən səndən qorxmuram. Qorxmuram səndən qutardım. Elə deyib də qalib gəlib. Allah hər kəsin ailəsini, anasını, atasını saxlasın. Amin. Namiq Qaraçıqırlının anası ağır xəstəliyə tutuldu. İfaçının ailəsində çətin anlar yaşandı. Anam xəstə idi, əməliyyat aparmışdım onu. Bir neçə dəfə getdim, yenə də gedib gəlirəm. Qaranlığın içində bir ışıq, söylə heç yox mu? Namiq çıxılmaz vəziyyətə düşüb, özünə qapandı. Özüm də hiss edirdim stresdən, özümdə də problemlər yarandı. Dayan ruhum, bu acıya dayan, çarəsizim. Qaraçıqırlı həyatının ən çətin anlarını şourumla bölüşdü. Çox çətin, çox çətindir. Buna güc tapa bilmədim, alınmadı, mən də dura bilmədim hər gün. Adı Namiq Qaraçıqırlı ilk dəfə anası Qənirə xanıma həkimlər tərəfindən qida borusunun xərçəngi diaqnozu qoyulduğunu açıqladı. Rak var idi, qida borusunda xərçəng tapılmışdı. Anamın xəstəliyi məlum olub ardasa bir iki ay, üç ay bundan öncə, biraz da bəlkə yaydan belə deyək məlum oldu. Onun əvvəli getdi bir ay ximiya olundu filan. Əməliyyat da çətin əməliyyat idi, çox çətin əməliyyat idi. Həkimlər də bir çox cərrahlar buna imza atmaqdan boyun qaçırdı. Çünki çox ölümdürüm məsələsidir. Artıq kabus dolu günlər geridə qaldı. Namiq anasının səhhətinin yaxşılığa doğru getdiyini açıqlayır. Qorxulu məqamı adlanmışıq, keçmişik. Yəqin ki, yenidən ehtiyac olmaz əməliyyata. Amma gedib gəlirik, müayənə olunur filan. Qalxma üzrə də ağrıları var. Yavaş-yavaş qalxır ayağa. Mənim anam göz bəbəyim, mənim anam cənnət mələyim. Sevilən məşhurumuz çətin anlarında yanında olan sənət dostlarına təşəkkür etdi. Bir çox sənət yollaşlarım zəng elədilər, yazdılar və bütövlükdə yenə edirəm Azərbaycanlılar, Azərbaycan xalqı xaricdən, İrandan, Azərbaycandan yazırdılar. Doğrudan da həm də sevindirici hal idi. Oxuduqca insan kövrəlirdi ki, doğrudan da sən doğmasan bu insanlara tək deyilsən, yalnız deyilsən. İstirablı, ağır günlər yaşayan ifaçı yenidən işinin başına dönəcək. Anamın xəstəliyindən sonra qolum qanadım sınmışdı, heç bir addım ata bilmirdim, heç bir studiya gedəsən, iş görəsən, mümkün deyil. Bütün fikrimiz, zikrimiz oradaydı. İndi yavaş-yavaş
özümə gəlirəm, hamımız özümüzə gəlirik bütün ailə. Gəl sevgimizi təzələ, təzələ. Gəl qayıdaq təzələ, təzələ. Namiq Qaraçuxurlunun yeni duet ortağı gəlir. Bizim Ayxan adında dostumuz var. İranda fəaliyyət göstərir, Azərbaycan musiqisini təmsil edir orada. Onunla artıq duetimizi oxumuşuq. O klipinə küt-küt pullar xərcləyəcək. Klip də elə oralarda Kiş adası deyilən yer var. Fikrimiz var orada çəkək. Kiş adasında mən görməmişəm. Buradan kimsə gedib klip çəksin. Artıq hazırlıq indi başlayıb, amma biz hələ bir aya, iki aya onu bitirəcəyik. Yanvar ayının 26-sında Alqarsa Aygün xanım Kazımovan ad günü oldu. Öz adımızdan təbrik edirik. Rubrikada, Ruslan rubrikasında, deyirlər ki, rubrikasında ilk qonaq o oldu. Çox şeylərdən danışdı. Çox məqamları. Mən o sujetə baxanda hətta fikirləşirdim, axı Kazımova hər şey deyib, nə deyə bilər? Belə, bax, bu gözlərlə, bu fikirlə yanaşanda mənə o qədər fərqli yanaşmalar, o qədər fərqli insanların, hətta inanmayacağım bir insanlar, yəni Aygün Kazım o insanın adını dilinə almaz deyəndə eşitdim. Hər birinin adına, ünvanına. İndi bir söz deyim, həyat insanları dəyişir. Bəli. Keçən il yubiley. Hə, 50 yaş, keçən il idi yubiley. Bəli, keçən ildir. Ən ağır il idi. Bu il elə mən belə düşünürəm ki, yubiley elə bu il sayılır, onun üçün bu il sayılır. Həyatda o qədər çox şeylərdən keçib görürük ki onu. Bəzən biri bir dənə səhv edir, ona hisslənirsən, atırsan onu ikinci, üçüncü planı. Sonra başqa şeyləri görəndə deyirsən ki, mən vaxtında bu adamı xatirə demişəm, bu onun yanında toya getməli idi ki. Neçə ildə gördüklərini sadəcə olaraq ürəyində, beynində daşıdıqlarını deyib. Mən buna əminəm. Mən nə deyim? Mən ona can sağlığı arzu edə bilərəm. Uğur arzu edə bilərəm. Və qarşısına hər kim çıxarsa çıxsın, hər zaman sevgi dolu ilə onu qarşılasın deyərəm. Amin, inşallah. Yəni, məndən ancaq budur. Sizin duetiniz var idi, o haqda da söhbət gedib, sujetdə. Biz ümumiyyətcə hara düşsək, heç vaxt pis aura olmaz. Çünki özünə güvənən, işini sevən, işinə hörmət edən adam ömründə bir-birinə qarşı kin bəsləyə bilməz. Küsə bilər, inciklik də normaldır. Sonra valla bir-iki ay keçir gedir. İkiniz də sənətə, o qədər vurğun, o qədər sənətə özünüzün canınızı. Əminim ki, mənim hər bir uğurumda sevinən adamdır. Ola bilər, arada bir xoşuna gəlməyim. Ola bilər, mənim də olur. Bu da normaldır. Amma yenə də harada çevirsən kanalı, hansı tərəfdən baxmaq istəsən, sevgi dolu bir adamdır və mən hər zaman hörmət etdim və edəcəm də. Ona görə də təbrik edirəm. Bu il ona ən düşərli il olsun, inşallah. Özə dolçalara düşərli il olacaq. Bilirsiniz, ikizlərlə dolçalar ömrü boyudur, yazılır ki, yüksələnindir və dostluqları var. Aa, onu mən bilmirdim. Bəli. Sənə düşərli olacaq bu il? Bu il, yox, ən çox dolçaya düşərli olacaq. Ən çox dolçaya. Mənə də verərsiniz. Mən dolça deyil. Mən bildiyimə görə sizə mahnı yazılıb, duet bərabər. İnşallah. Olub mu elə bir? Bilmirəm, hələ ki, yox, elə bir şey... Yaxşı mahnı olmalıdır o. Ona bir də seçim... Hələ ki seçim qarşısınız. Bəli. Yəni, onu gətirib qabağımıza qoyan olmayıb ki, belə bir şey var. Mən düşünmürəm ki, o belə bir şey olacaq. O, böyük proyekt olmalıdır. Daha böyük bir proyekt. O, konsert olmalıdır. İnşallah. Allah mənə qismət etsin ki, mən bütün Azərbaycan xalqının sevdikləri ilə yan-yana dura bilim. İnşallah. O sevgini daşıya bilim. Ona Allah mənə qismət eləsin. Ona görə ürək lazımdır. O ürək də səndə var. Təşəkkür edirəm. Hamımızda o ürək var. Əmin idim ki, Röya. Məhz bu verilişə ilk veriliş olaraq gəlməyəcəm deyən Röya. Bizim verilişə gəldi. Təşəkkürümü bildirirəm. Sonsuz, sonsuz, sonsuz. Mən çox yerdə ola bilmədim. Yeni ildə də falan. Ona görə bu səfər dedim ki, heç olmasa bu il başlanğıcda, ildə bir dəfə çıxıram da. Başlanğıcda sənsən və sonsan. Xayiş edirəm ki, heç kim mənə inciməsin. Çox sağ, amma istəyirəm. Amma bu biraz fərqli olduğu üçün sənə hə dedim. Yaxşı elədin. Diz seçim elədin və baxaq Aygün xanımın rubrikada dedikləri kəlmələrə.
deyirlər ki, o ən böyük rider olan Azərbaycanlı ulduzdur. On olduğu hər yer isə səhnədir. Deyirlər ki, ilk qonağı ilk buraxılışında ölkənin əsas ulduzu Aygün Kazımova showroomda. Hamı məni Xoş gördük Ruslan canım mənim, xoş gördük. Gözümüzün kökü saralmışdı. Bəlkə də hamıdan çox mən gözləyirdim. Rubrikamızın adı Deyirlər ki-dir. Deyirlər ki, toy olacaq. Show biznesdə Aygün Kazımova hər şey eləyib. Toydan başqa. Yəni ərə getmək barəsində deyirsən, toy hansı toy bir şey qalmalıdır da nəsə də. Kiməsə nəsə saxlamaq lazımdır. Nəsə lazımdır da saxlamaq. Rahat geyinib gəlmişəm, zirəhli paltarımı geyinmişəm, hazıram. Sizi dəvət edəndə deməmişdim bunu, heç xəbəriniz yoxdur. Deyəndə maraqlı olmuraq. Ha, ekspromt olsun. Əlbəttə, hamısı. Sonda sizdən bir təklif və bir etiraf istəyəcəm, onu özünüzlə bağlı yox. Təklif və etiraf, etiraf. Etiraf, həmkarlarınızla bağlı olacaq bu. O biznesdə hər şey bərbaddır. Heç nə mənə mənfi təsir edə bilməz. Mən Aygünə, mən bunu özümə icazə vermərəm. Ay, biz lab inqubator cüyələri kimi hamımız çalışmaq. Hər kəs layiq olduğu yerdə. Küçün yaşındakılarla, onlar o səhnədədir, amma sən yoxsan, tvoy poyuzdur şov. Brilliant Dadaşıma ilə duet olsa maraqlı gələr. Ay, axı biz güvə küsürüydük. Heç kimin belə baxanda, heç kimin borcu da yoxdur da. Birinci salam verdim, qarşımdakı şok oldu. Salam, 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 dedim bir kəncə. Yavaş-yavaş ağlanıram. Samir bugün heç cür gəlib Samir Bağırov, hamı ondan gözlədiyi ola bilmir. Heç mən o ağır vəziyyətdə oldu, mən heç kim axtarmıyordum. Vəsio, məndən belə rahat, sakit, belə sağollaşa bilərsiniz. Yenə nahtarı. Ayyo, Səydə. Çalışma, Naimi, çalışma. Məncə tamaşaçı elə istəyir ki, Aygün Kazımova sussun. No comment. Sözünüz bitti. 3-4 qapını örtü, vəsio. Deyirlər ki, Aygün Kazımova dünya ulduzları ilə həm bir səhnədə, həm də ümumiyyətlə bir layihədə ən çox çıxış edən Azərbaycanlı ulduzdur. J-Lo, Shakira, başqa kimlər var? Çoxları ilə bir səhnədə çıxış, yəni bütün demək olar ki, ulduzlarla. Bukaçova ilə bir səhnədə çıxış etməmişəm, onu söyləyim. Zeynəb Xanlarova ilə zaten çıxış etmişəm. Rusiyanın prezidenti Vladimir Putinin belə ad günündə çıxış edən yeganə Azərbaycanlı ulduzsunuz. Bəli, o səhnədə. Bu Kremlin başqa bir zalıdır. O məkanda keçirilmişdi bu tədbir. Putinin ad günü deyildi, yox. Bu böyük bir konsert təşkil olunmuşdu Moskva tərəfindən. Hər ölkənin öz tanınmış ulduzu, sənətçisi o konsertdə çıxış edirdi. Bu da mənim Kremlin konsertimdən öncə olmuşdu. Я девушка восточная. Огонь и ветер страсть моя. Не бойтесь, мне понравится. Недаром я красавица. Haqqınızda deyilənləri eşidəndə nə reaksiya verirsiniz? Çox nadir hallarda məni nəsə əsəbləşdirir. Çünki elə şeylərə öz enerjimi sərf etmirəm. Aygün Kazımovaya ən gözlənilməz sevgi etirafı necə olur? Gözləmədiyim məqamda sevgi etirafları gözləmədiyim insanlardan təbii ki, olubdur. Onlar gözləmədiyi cavabı alırlar. Aygün Kazımovanı heç vaxt tamaşaçı görmədi ki, çıxıb efirdə giləylənəsiz, şikayət edəsiz ki, o biznesdə hər şey bərbaddır, nə bilim, indiki musiqilər falan. Yəni, bu qədər mi hər şeydən razısınız? Gözəl görəcəksən, gözəl yerlərə nail olacaqsan.
bir 30 il bundan qabaq, ya 40 il bundan qabaq, 50 il bundan qabaq böyük ulduzların verdiyi müsahibələrə baxın, fikir verin. Hər zaman nədənsə hər dövrdə bir narazıçılıq olubdu. Məsələn, biz indi baxırıq başqa bir ölkənin şov biznesinə, belə deyək də, Moskvaya. Bizim həsrətə baxırıq, ayda, keyfiyyətə bax, çəkilişlərə bax, səhnəyə bax, nə bilim, şovya bax və s. Soruş o şov biznesdə heç uzağa getmir. Filipdən bir dənə soruşum, nu kaq dila Filip? O da deyəcək ki, əşi, Amerikaya bax, Aygün. Amerikada mükəmməldir hər şey. Hansı hallarda mən Aygünə, mən bunu özümə icazə verə bilmərəm deyirsiniz? Hər səhər yuxudan oyanan kimi, uca deyirəm, heç kim mənim əhvalımı poza bilməz. Kimsə mənə negativ enerji ötürə bilməz. Hətta nə baş versə bugün, heç nə mənə mənfi təsir edə bilməz. Bu proqramla başlayıram və görəndə ki, kimsə və yaxud da hansısa bir hadisə az qala mənim əhvalımı pozmaq istəyir, həmən özümə verdiyim sözü yadıma salıram. İndi də var, bugün də var. Kimlərsə, hansı ki, mən heç vaxt onların doğrudan da bu səviyyə söhbəti var, o var. Onların səviyyəsinə düşə bilmərəm, enə bilmərəm. Dediyim insanlar var ki, danışırlar, o qədər danışırlar və yaxud da nəsə, Allah onlara kömək olsun, mən ancaq onu söyləyə bilərəm. İstəməzdim elə-belə yürəyim ağrıyan kimi baxım, güclü bir insan kimi baxmaq istəyərdim. Elə insanlar var, onlara cavab vermək nəinki mənə, heç kimə olmaz. Əvvəlki çılğın aylı yazılma edirdi. Ağıllı qız oldum, yavaş-yavaş ağıllanıram. Həyatı öyrənməyə indən belə başlayıram. Bəs Aygün Kazımova susanda tamaşaçı necə qiymətləndirir onu? Məncə tamaşaçı elə istəyir ki, Aygün Kazımova sussun. Məncə o istəmir ki, Aygün Kazımova elə insanlarla ağız-ağıza versin, elə insanlarla birini o desin, birini mən deyim. Birinci növbədə mənim tamaşaçım, mənim fanatlarım özləri çox pis olurlar. Şov biznes əvvəlki deyil, yoxsa şov biznesdəkilər həminki deyil? Şov biznes təbii ki, əvvəlki deyil və əvvəlkilər də indikilər deyil, indikilər də əvvəlkilər deyil. Amma yenə də fikir verin, əsil ulduzlar kimlərdirsə, elə ulduzlar da elə öz yerlərindədir. Bu mənə əslində sevindirir. Hər kəs layiq olduğu yerdədir. Bəli, doğrudan da hər kəs öz layiq olduğu yerdədir. Çox istəyərdim ki, Samir Bağırov da öz layiq olduğu yeri tutsun. Bunu mən çox həmişə istəmişəm. Dəfələrlə mən şahid olmuşum ki, Aygün Kazımova Samir Bağırovu dartıb, gətirib səhniyə çıxartmaq istəyib layihələr, öz layihələrində. Haradasa bir belə deyə, rol ayırıb. Bu dostluq bir tərəflidir, yoxsa hər tərəfli dostluq bu, sizdə? Bu dostluq ara sıra bir tərəfli olur, ara sıra iki tərəfli olur, ara sıra qarşılıqlı olur, ara sıra olur da ürəyi necə istəyirsə Samir o cür də olur. Samir də belə dostumuzdur da bizim. Samiri hər dəfə kimsə çıxartmalıdır. Kimsə hər dəfə bir əl uzatmalıdır ona. Və adətən bu rol çox vaxt mənim üzərimə düşür. Üzərimə düşür deyəndə ki, belə deyəndə bu işdən gələn şeylərdir. Samirlə səhnəyə gələn dostları, Samirin dostları, biz dostları hamımız xalq artisti adı aldı. Amma Samir heç əməkdar artist adı da almayıbdır. Yəni, bu nədən irəli gəlir? Tənbəlliyindən. Bax, insan çox istedadlı ola bilər, amma əgər o tənbəldirsə, o istedadı layiq olan təbəqəyə, səviyyəyə gəlib çata bilməyəcək. Çünki istedadla bərabər əmək, mütləq işləmək, çalışmaq, otura-otura, o məni ruhdan saldı, bu mənə belə elədi. Hər dəfə öz uğursuzluqlarında kimisə günahkar çıxartmaq, ona görə belə oldu, buna görə belə oldu. Heç kimə, heç nəyə görə, heç nə olmur. Hər bir insanın uğuru da, uğursuzluğu da insanın öz əlindədir, öz fikirlərində, öz niyyətində. Əlim sənə uzanır, ürək deyir geridən. Özümlə bacarmıram, gürür deyir sevmə ön. İçimi yar və gör, dərdini yar və böl. Sevgim sanki səssiz.
Instagram'da susuz kalmıştı. Bir neçə dəfə şahid olmuş ama İlham Samir müsahibələrində həmişə deyir ki, bu sahədə dostluq yoxdur və s. Ay bu sahə diyavol, şeytan əməlidir, şeytan işidir. Ay bu sahədə dostluq yoxdur və yaxud da bu sahədə nəyə görə? Bu sənin peşəndir, sevdiyin, seçdiyin sənətdir Samir. Əgər məsələn sən hansısa zirvəyə gəlib çatmamısansa, hansısa arzu həyata keçirdə bilməmisənsə, hansısa səhnələrdə sən bugün küçün yaşındakılarla, onlar o səhnədədir amma sən yoxsansa, burada heç kimi günahkar hesab etmək lazımdır. Söhbət Samirdən getmir, məndən gedir, səndən hamudan. Yəni, əlbəttə, kimisə günahlandırmaq, o mənə bunu eləmədi, məndə də belə oldu. Ən asan yoldur. Bir insan sənə dəstək olursa, kömək olursa, onunca minnətdar olmaq lazımdır. Amma səhərsi gün o mənə belə dəstək olmadı, belə olmalıydı, elə oldu və yaxud da nəsə fikirlər söyləmək. Məncə düşünürəm ki, onların sayəsində Samir bugün heç cür gəlib Samir Bağırov hamı ondan gözlədiyi ola bilmir. Saçlarını baxışımla oxşayır. İnsanın xasiyyəti, insanın düşüncələri ya onun dostudur, ya da düşmənidir. Gedib qayıdanlar Azərbaycan şovbizində heç vaxt əvvəlki pillələrində gəlib otura bilmirlər. Mən elə deməzdim, çünki mən böyük ulduzlar tanıyıram ki, gedib qayıdıblar, illərlə ara veriblər. Bu yaxında Alla Pugaçovanın konsertinə baxmışam, elə beynimdə qalıbdır o böyük bir, çox böyük bir ulduzdur. Primadır. Onu misal gətirə bilərəm. Bir neçə illər pauza verib və yenidən qayıdıb, yenidən ondan da yüksək pilləyə qayıdıbdır. Məsələn, mənim də həyatımda olubdur. Mən bir neçə il pauza vermişəm. O da uğursuz əməliyyatımın nəticəsində o pauzanı vermişdim. Və bu pauza doğrudan da mən indi anlayıram ki, mənə çox gözəl gəldi. Düşünməyə də vaxtım çox oldu. Həyatı daha da elə bir ki, qavramağa, tanımağa, elə şeylərlə üz-üzə qaldım ki, bu mənə bir məktəb oldu. Qayıdışım 2017-ci ildəki Crystal Hall konsertim oldu. Düşünürəm, əvvəldən biraz da yüksək pilləyə tullandım. Amma elələri var ki, doğrudan da gedirlər və qayıdanda artıq başqa bir məkana düşürlər. Doğrudan da bir söz var, tvoy poyst uşaq. Sizin gedişinizə sevinən çox olmuşdu, yoxsa bir dost kimi üzülənlər, o an axtaranlar daha çox idi? Heç mən o ağır vəziyyətdə oldu, mən heç kimi axtarmırdı. Doğrusu düşünürdüm ki, elə bu da mənim elə sonu budur. Sizin səssiz, səmirsiz, sakit olursa bu iş belə baş versin. Yəqin ki, elə olmalıdır da, bu da həyatın bir mənə bir dərsi idi, nə gözəl. Yəqin rəqabət belə olur, hər kəsin öz dünyası, öz aləmi, öz baxışları var. Ən dəhşət, belə dəhşət deyəndə maraqlısı bir sinədir. Fisio söhbət. O, bu fisio sözü. Fisio nə, ay gün bitdi? Fisio ay gün bitdi. Artıq mənəm və yaxud da artıq bizi, artıq fisio. Necə fisio məndən belə rahat, sakit, belə sağollaşa bilərsiniz. O, özü də mənə bir güc verdi, ofisiyolar əslində. Mən minnətdaram ofisiyo deyənlərə. Mən burdan təşəkkürümü bildirirəm ofisiyo deyən düşünənlərə. İndi düşün son söz səni, özüb keçən o illəri heç bilmədin sən qədrini. Ayuhan, bir zamanlar şov biznesdə salam-kəlam üstündə hər zaman belə deyildi, problemlər yaşanırdı. Çoxdan da görüşmürəm şov biznesi. Məndə elə bir problem yoxdur. Özünü mənim küsürü kimi sayan müğənnində gördüm. Salam, xoş gördük, söyləyirəm. Salam mənim üçün, mütləq. Mən bir dəfə yadımdadır, sizin yadınızdan çıxmışdı ki, bir sənətçi həmkarını küsürürsünüz. Mən daxil olanı siz birinci salam verdiniz. Birinci salam verdim, qarşımdakı şok oldu. Salam, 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 dedim canım, indi yaxşı sənə. Geçdim verimi. O niyə belə reaksiya verdi, belə fikirləşirəm. Sonra dedim, ay, axı biz güvə küsürlüydük də. Yəni, küsürü deyəndim, mən incimişdim özdə. Çünki yaşlı kiçik sənətçi idi. Məqamlar yaşanmışdı da, yəni onun yaşına
olduğu yerə və o özünə, yəni yaraşdırmadığım bir addım gördüm. Ona görə heç nə demədim. Sadəcə belə özüm reaksiya verdim ki, hə, deməli bu xanımla, bu insanla belə məsafədə olmaq lazımdır. Əslində mənim motivatorum deyir ki, Aygün, sən bu unutmağın çox gözəldir, unut. Hər zaman unut. Bəzən zarafatla, yumor hissi ilə elə açıqlamalar verirsiniz ki, Aygün xan. Həmin o insanlar bunun tam olaraq başqa cür qarşılayırlar da, bu manşetlərə çıxır. Danışırsan da, onu yazı şəklində verəndə saytlarda jurnalistlər, tamam başqa bir, mütləq gərək o videoya baxasan ki, bilinsin ki, bu belə zarafatla deyilibdir, məsələn o Namiq söhbəti. Dedim ki, əslində Namiqi meyxalacı mən eləmişəm, bu bir zarafatdır, hər dəfə deyirəm bunu. Sonra Afoliçkamın verilişində orada bir sual çıxdı ki, güzgüyə baxıb nə itiraf edərsiniz? Mən də güzgüyə baxdım, dedim ki, mən deyə bilərəm ki, güzgüdə mən indi o qədər yaxşı yox, amma ekrandan bilirəm ki, çox gözəl görsənirəm. Onu elə başlıqla yazmışdılar ki, özüm oxudum, dedim, ayda, Aygün, sən niyə belə söz demirsən? Özüm-özümə belə reaksiya verdim. Qadınlar arasında kiminlə duetiniz tamaşaçılara maraqlı olardı? Zülfiyə xan Babayeva, Natavan Həbibi, Röya, yoxsa Brilliant Dadaşova? Röya ilə duetimiz olub. Hamıya çox maraqlı gəldi, çox gözəl qarşılandı. Zula ilə elə bayaq dediyim kimi Ayfara qrupunda ifa etmişik mahnılar bərabər səhnədə, bir səhnədə. Və Natavanla da demək olar ki, səhnədə biz oxumuşuq mənim solo konsertimdə. Mənim çıqqılı qızlarım olan vaxtı, indi böyük qızlarım da. Vəziyyətə baxanda, belə vəziyyətə baxanda, adətən kimə tamaşaçıya nə maraqlı olar? Görəsən bu, yəni güyədə, mən küsülü deyirəm, belə buradan da söyləyirəm. Qarşı tərəfin hissləri, yəni ona da hörmətlə yanaşıram. İndi bu, belə hisslə yanaşır mənə, mən də sevgi hissi ilə yanaşıram. Unut bitmişdi vaxt, ötüb keçmişdi zənnə, mənə. Tamaşaçıya təbii ki, Brilliant Dadaşova ilə duet oxsam daha maraqlı gələr. Bax, mən burada bunu vurguluyum, mən demirəm, amma mən onu istəyirəm. Mən deyirəm ki, bu duet tamaşaçılara daha maraqlı gələr. Bu suala cavabdır. Plastik əməliyyatlara stop deməyiniz doğrudur. Mənə nə var, bir də gördüm motor deyirəm. Bir səni şaşırmışam, mən Rusinka. Ətrafda nə var? Aynı kəsim o formatında tamamilə çıxdı. Şuralar, mən belə deməmişdim. Tamı da dəbəm indi, sizin üçün dəbdən düşdü də ona görə. Çünki görürəm ki, biz hamımız bir-birimizi oxşamağa başlamışıq. Doğrudan da hamı bir-birinə oxşuyur. Mən burada əslində gözəl, mənim sevimli, gözəl doktorlarıma müraciət etmək istəyərdim ki, onlara müraciət edən xanım, kişilər demirəm də xanım deyim, kişilərdə də bir üst forması var fikir vermiş, artıq kişilərdə də təbii ki, ya bu hər şeyə normal baxırıq. Sizin şəklinizi gətirəndə hamını sizin kimi eləmişsiniz. Birinci xahiş edirəm, qutarın bu söhbətdə. Hamıya oxşatmasın hamını, mən belə düşünürəm. Yəni, o formanı verən, o şəkilə salan bizim gözəl doktorlarımızdır, əziz, sevimli doktorlarımız. Ay, biz lab inqubator cüyələri kimi hamımız. O xanım gəlib ki, mən istəyirəm belə olam, elə olam. O xanım gəlib, bəy, bilmir axı, bilən qarşısındakı o müraciət etdiyi peşəkardır. Onlar gərək eyni yanaq, eyni forma, eyni cizgi, eyni şəkil, eyni burun forması, qaş, göz. Etməsinlər ki, biz də bir-birimizə oxşanırıq. Avroviziya yarışmasında illər öncə belə bir iddia irəli sürmüşdünüz, daha doğrusu təklif ki, siz istəyirsiniz ki, Avroviziya yarışmasına iştirakçı hazırlanmaq, ümumiyyətlə, bu yarışmanın içində fəal iştirak eləmək. Bugünkü gün üçün, Aygün Kazımovanın bu il üçün düşündüyü bir namizəd kim ola bilər? Bugün Poptivadan rəy ala bilər. Məsələn, niyə ki, Natavan getməsin? Natavan
çok güzel temsil edebilir. Yani eğer genç müğənnilərimizi hazırlaştırırlar ve onlar gelir böyle mühteşem çıxış nümayiş etdirirlerse, göründü illerin peşekarı. Bence buna biraz, necə deyilir, bu haqda biraz düşünmeye değer. Her zaman genç müğənniləri biz göndəririk. Aslında mənim Avrovizyona getmək həvəsim artık değişti, daha öldü, belə deyim. Çünkü illerle mən bunu doğrudan da çok istedim, çok arzuladım. O arzum artık öldü mənim. Ama dediğim kimi bizim böyle emektar artistler arasında, xalq artistler arasında çok güzel peşekarlar var ki. Mesela düşünürüm İlqar Xəyal güzel performans göstərə bilər, o öz falseti ilə orada. Yurmulada göstərə bilmədi. Ama İlqar o momenti eləmədi yaxşı. Getdinizə çıxışıblar. Öpürəm səni İlqar, canım mənim, uğurlar sənə. Zaman zaman etrafınızda insanlar değişir. Bu sınaqdan keçə bilməyənlərdir, Ayun xanım? Yox, bu missiyası mənim yanımda bitənlərdir. Bir insan əgər bir görsüz yanınızda da, bir görsüz bilmədən bu insan uzaqlaşır, yoxdur artık o insan. Və yaxud da kiminləsə ayrılırsan, o ayrılıq sənə pis təsir edir. Sən demə bu, o deməkmiş ki, bu insanın artık missiyası sənin yanında buraya kadarmış. Bəlkə görərəm səni gələn baharda. Mənim hayatımda elə olur ki, bir neçə müddətdən sonra mən münasibətdə olmadığım insanla yenidən münasibətdə olmuşam. Dostluq münasibətində də, iş münasibətində də. Bir insanı gözünüzdə bitirəcək hərəkət. Sədaqətsizliyi onun. Ömrüm paramparça dar qəfəsdə, yetişim dadıma son nəfəsdə, özümü aldadan boş həvəsdə, bəlkə görərəm səni gələn baharda. Vulkan püskülür, mən susuram. İkinci vulkan baş qaldırır, mən susuram. Üçüncüyə stat verməyə hazırlaşır, mən susuram. Dördüncü bir dənə pişik keçir, miyav eləyir. Quyruğunun tozu qonur ora, mən də hər şey bitir. Mən sadəcə yoxa çıxıram, uzaqlaşıram və yaxud da olmamağım haqqında bildiriş də göndərirəm ki, mən artıq yox. Bay Qağayevin bu yaxınlarda bir müsahibəsi var idi. Söylədi ki, show biznesin təməli deyəndə 3, 4, 5, 6 ad lazım deyil çəkmək. Faiqin Kazımova və Faiq Ağayev yetər. Bəli, bir söz yetər. Mən Faiqin çox fikirləri ilə razıyam əslində. Mənim çox ağıllı dostumdur. Düz deyir. Bir, iki, bizimki. 3-4 qapını örtüsün. Ayın xanım, burada bir bölümümüz olacaq musiqi və zövqünüzlə bağlı. Mən istəyirəm ki, son bir neçə mahnını sizə dinlədəcəm. Və sizin zövqünüzə uyğun olan, yəni avtomobildə dinləyəcəyiniz bir mahnını seçəsiniz ki, yəni bu sizin zövqünüzdə olan mahnıdır. Nataban, Həzəl Bomu. Orada Hint, orada bir boğaz var. Bravo, bravo. Nataban, halal olsun sənə. Hissi mən elə sən keçən dəfə verilişində demişdim ki, hətta sevdiyim mahnılar siyahsında. Playlistinizdə var idi. Bəli, bəli, o məndə var idi. Hissi çox sevirəm, çox istedadlıdır, maşallah. Belə davam etməlidir də, amma üstünə gələ, uğurlar. Yenə Nataban. Ayo, Səydə. Damla. Hə? Yandır üzəri. Bu da yaxın. Yandır üzəri. Bunu da dinləyərəm. Bildiniz də kim? Damla, biraz səhv saldım. Damladan. Tənqidlərdən nəticə çıxardan müğənnilər sırasındadır bu. Belə deyək, tamam dəyişdi də janrını, əvvəl belə oxumur. Molodiyyət. Bu tənqiddən görsən, yaxşı istifadə elədi. Yoxluyur, axtarır. Yəni, o tamaşaçını
tamaşaçısı var. İndi keçi bu janra burada da biraz kütlə özünü cəlb edər. Nə qədər sənətçi dəyişərsə, hətta janrını belə, ifa tərzini belə, imicini belə, o qədər tamaşaçıya maraqlı olar. Mən bir ruh tək uçuram, sən bir bədən kimisən. Hara gitsəm dönərəm, sənə vətən kimisən. Mən bir ruh tək uçuram, sən bir bədən kimisən. Bu mahnının öz yeri var da, yəni. Bunu bütün günü qulaq asmaq çətin məsələdir. Məsələn, bayaq ki, səslənən mahnıları mən maşınımda 24 saat, yəni belə bir əhval. Amma bu mahnının xüsusi bir əhvalın var ki, o əhvalda olanda bu mahnını sevə-sevə dinləyərsən. Bu günlərdə yorğunum deyə, özümə qorxuram deyə. Günlərdə yorğunam deyə, bunu özümə qorxuram deyə. O gözlərinə vurğunam deyə, sevən sevənə doğrular deyə. No comment. Dinləyərəm, bəli. Yaşar İlhan, 5 dənə musiqi dinlədin. 5-dən birini seçməliyəm. 5-dən birini deyin də. Mən doğrudan da bu dinlədiyim mahnıların hamısının yeri var. Mən bunların arasından dostumu seçərəm. Yaxşı, Faiq. Faiq ağa. Bəli. Təşəkkür edirəm ki, bura qədər suallara cavab verdi. Hə, indi bundan sonra nə olacaqsa, nə olacaq? Bundan sonra bir etiraf. Bir etiraf, bir təklif. Bir təklif var. Namiqə təklif edirəm ki, çaşmasın. Və bu mənim son təklifimdir. Namiqə. Çalışma Namiq, çalışma. Bu təklifdən sonra da etiraf edirəm ki, Namiq, yenə də sənlə duet oxuyardım. Tak şu fikirləş və müraciət. Namiq, yenə də sənlə duet oxuyardım. Tak şu fikirləş və müraciət. Değişiksin bütün alem, sevirəm seni her dem, sevirəm daha ben hem sevilir hem sevirəm seni möhkem, sevirəm. Çok güzel bir təklif və itiraf. Tənqid. Təkliflərlə dolu tənqidlər idi bu. Təşəkkür edirəm hər zaman. İlklər sizin adınızdan bağlıdır. Bizim də bütün ilk layihələrimizdə siz baş roldasınız. Sənin keçən dəfəki ilk verilişinə mən bu sırqaları takmışdım. Bu sırqalar çox düşərli oldu sənə. Və bu sırqaları mən ikinci dəfə sənin növbəti yeni verilişinə taxdım ki, bu verilişin də, bu ilk verilişin də sənə uğur gətirsin. Bir də mən deyərdim ki, əsas insanın özüdür. Çünki o uğur enerjisi insanın özündədir. Əgər o da onun özündədirsə, deməli, o harada varsa, orada da uğur var. Təşəkkür edirik Aygün xanım. Ölkənin əsas ulduzu, səhnəmizin divası Aygün xanım bugün bizə şərəf verdi və show biznesin gündəmini yenidən başladıq yazmağa, deyirlər ki, rubrikasında və bizim üçün əməyi keçən insanlar var. Bu həftə bizi düşünən, bizim rahatçılığımız üçün əlindən gələni edən Voice Media salonuna təşəkkürümüzü bildiririk ki, bax, bu cür gözəl belə deyək, kürsülərini, məkanını bizə etibar etdi və siz də əgər bəyəndinizsə, əminəm ki, ən azından Aygün xanımın əyləşdiyi bu kürsüyə artıq göz qoymuşsunuz bizim diqqətçi tamaşaçılarımız. Voice Media salonuna müraciət edə bilərsiniz. Ünvan Əhməd Rəcəbli 225-dir. Yeriniz rahat idi Aygün xanım? Yerim çox rahat idi Rusinkam, çox. Afliçkamda da yerim çox rahat idi. Burada da çox rahat. Voice bizim rahatlığımızı düşünür. Sən də səhv salırsan, hə? Mənə də çanışdırdı, gəlirdən gəncində. Sən də səhv salırsan. Mənə yazırım, kim dedi? Elə bilin, natavandı. Sonra dedi, yox, səhidədi. Amma mən özüm də bir anlıq getdim. Çaşdındı səndə. Hədi, mən özüm də. Əslində, damla birdən-birə janrı dəyişdi deyən, ona görə hər kəs də onun bilə... Pis baxmıram yəni, adamlar. Birisi ona görə birinin üstünə çox getmək də olmaz. Bəlkə özü vaxtı gələndə bir şeyləri dəyişdirəcək. Amma mən düşünürəm ki, hər şey dəyişməlidir, tək onda janrı yox. Amma mən sənə bir söz deyim. Hər insan hər şeyi dəyişdirməlidir yəni həyatında.
Mən sənə bir söz deyim. Məsəl üçün Damla bunu elədi, janrını dəyişdi. Hər kəs biraz belə hürkdü mü deyim, hər kəs diksindi mi deyim ki, ay Damla sən nə edirsən? Pis deyil. Pis deyil, mən özüm bəyəndim onu, o yandır üzərli. Biz burada Damla heç hıçqırmır oxuyanda. Başqa mahnılarda elə bilirdim, həmişə çıxırır. Burada amma oxuya bilib. Əslində elə belə şeylərlə gəlsəydi, heç hıçqırır, necə? Heç, necə hıçqırır? Deməzdiniz. Yəni səsində bir hayqırıq, maraqlı bir hıçqırıq var da. Bax, mən bu hıçqırığı deyəndə, məni ona... hamı belə də, yəni yo, bir mənalı var. Bax, var, ən azından var, məni topa tutdular ki, sən düz danışmırsan. Yo, amma baxın, musiqidən başa çıxan müqənni söylədi. Biz ona lağa qoymaq üçün və yaxud da ki, belə bir söz demirik. Amma onun səsində bir hıçqırıq var, bir şey var. Amma bu mahnıda onu hiss eləmirsən. Bəli. Mən ona görə deyirəm, saxlayın zamanı, gəlir zamanı. Sadəcə olaraq onu düz yönəltməyiblər. Amma mən heç, bilirsiniz, mənə yaxşıdır. Mən çox xoşbaxtım. Mən istədiyim yerdəyəm və onu qoruyub saxlayıram. Yaxşı eləyəm. Başqalarının ocağına nə işim var orada qurtdalanım? Və yaxud da ki, xətrinə deyim, onun pis duasını, bəd duasını alım. Neyimə lazımdır? Mənlə paralel olanların bəd duası mənə bəsdir. Ki, bu getdi, biz qaldıq. Təzələrlə, hə, də, niyə lazımdır? Bu gözəldir, yəni. Valla, həmişə, dobri. Bu, səni həmişə xoşbəxt edir. Bax, mən buradan gedəndən sonra rahat yatacam. Nə gözəl. Neyimə lazımdır, mən kimsə gecə ağlasın. Doğrudan da lazım deyil. Heç, yəni. Bir də mən ömrü boyu söz götürən olmamışam. Söz götürən, cavab qaytaran falan. Söz demə, söz də götürmə də. Başlı salla işinlə məşğul ol. Bu altın kələbəyə niyə görə bu müğənnilərin çoxusu imtina edir, getmək istəmir? Əlqəl xüsusda müsahibə aldıq hissdən. Hiss dedi, bir başını tutdu, bir əlini tutdu, bir ayağını tutdu ki, mən altın kələbəyə getmək istəmirəm. Yox, onlar deyəsən şirkətlə nəsə bağlayırlar, ona görədir, bəli, ona görə müqabilə bağlayırlar. Amma hiç bəyənmirdi oranı. Ora mən getmişəm, oraya gün kəsim var gedib, onlar əsla yox deyə bilməzlər. Azərbaycanın asları gedib ora, düzdür mü? Bəli. Biz yox deməmişiksə yox. Orada şirkət bağlılığı, işlə problem olduğu üçün ola bilər, bir də ki, qoy o başını əlini tutsun, başqası gedəcək. Amma mən inanmıram ki, o bunun öz istəyi ilə olsun. Çünki mən, məsəl üçün, onu səhnədə görmək istəyirdim, ona hazır idim. Yaraşırdı ora. Yəni, ona ora çox yaraşırdı. Düzdür. Amma gəlində öz dediklərini qulaqda. Olsun da. Altın Kələbəy mükafatı ətrafında qalmaqal yenidən alovlandı. Adları siyahı dolub, amma bugünə qədər mükafat almayan üç məşhur açıqlamaları ilə olay yaradacaq. Başlayaq ötən il, yəni 2021-ci ilin sonunda adı namizədlər sırasında olub, amma gözlənilməz şəkildə mükafatdan imtina edən ifaçı hissdən. Azərbaycanın parlayan ulduzu deyil. O, Nahidə Babaşlının qalibiyyəti ilə barışmadı. O mahnılar türk dilindədir, Türkiyənin parlayan ulduzu ola bilər. Parlayan ulduz ola bilər, amma Azərbaycanın deyil, Türkiyənin. Məsələn, Türkiyədə çox yaxşı dinləyiciləri var, baxışı var. Amma məncə Azərbaycanım deyil. Suçlu sən deyilsin benim aslında hər hatana susan ben oldum. Həmkarının qalibiyyətini qəbul etməyən his görəsən Azərbaycanın gənc ulduzu nominasiyasında kimi görürdü? Orada isə məncə Azərbaycanın parlayan ulduzu Ayaz Bubayevdir. Görəsən, hissin ulduzu Altın Kələbəklə niyə barışmadı? Gənc ifaçı hansı səbəbə görə müsabiqədə iştirak etməkdən imtina etdi? Şourumda bütün söz-söhbətlərə aydınlıq gətirəcək. Getməməyimin də səbəbi, yəni artıq bir çox insan bilir, Warner Music-lə biz müqabilə imzalamışıq, hansı ki, dünyanın böyük label-dır. Belə də, yəni, o müqabiliyə əsasən bəzi şərtlərimiz var. Bilirəm, Altın Kələbəy Oscar lazımdır mənə. Altın Kələbəy istəmirəm, Oscar istəmirəm. Ailəmi biri-birinə qatan his özünü də çaşdırdı, bizi də. Oscar amma musiqiçilərə vermirlər, hə? MTV Music Awards-ın mükafatını istəyirəm. Musiqim özümdən,
Mənim hype-ım, vibe-ım ayrı. Bax belə sayılı qaldı artıq. Günay İbrahimlinin isə Altın Kələbək mükafatından gözü yaman qorxub. Haqsızlıqlar gördüm deyə sonra yenə təklif aldım, amma yəni təklifi qəbul etmədim. Gördüm ki, mənlik deyil. Keçən ildə rədd eləmişdim deyə bu il dəvəti eləmədim. Bu dəvət almamışam. Gördüm ki, mənlik deyil. Keçən ildə rədd eləmişdim deyə bu il dəvəti eləmədim. Bu dəvət almamışam. Deyəsən sualımızla Günayın lap sarı siminə toxunduq. İlk dəfə özüm gedəndə və orada bəzi verilən sözlərdən sözdən yayınmaq gördüm. Ondan sonra da getmədim. Söz vermək yox, mənə söz vermədilər ki, sənə. O, mənə elə şey lazım deyil, heç sevmirəm. Sadəcə olaraq ən azından düzgün qiymətləndirməli idi. Sadəcə olaraq ən azından düzgün qiymətləndirməli idi. İbrahimli Iceberg'in görünməyən tərəfini açıb ortaya tökdü. Belə mükafatlandırmalar çox mənə necə deyim, artıq əvvəlcədən bilirlərdi kimə mükafat verəcəklər. Qiymətləndirmələr, mükafatlandırmaların bəziləri mənə yalancı gəlir. Alınıb satılma kimi belə gəlir. Hər il məşhurlarımızı xüsusi maraqla qarşıladığı Altın Kələbək bu dəfə söz söhbətlərlə yadda qaldı. Şourum isə gizli qalan mövzulara bax belə işıq saldı. Əslində o qədər yaxşı fikir söylür, çünki mən dedim ki, mən 10 nəfərdən birincisi olacam. Ya da olmayacam, pekarını işləyəcəm, çörək dükkanlarım olacaq. Aha. Bunu həmişə də demişəm, 16 yaşından. Ya yəni, olacam iddialı yerimdə, ya da olmayacam. Yəni. İndi bu qızın o fikri dəstəkləyəmək. Gözəldir, əlbəttə ki, gözəldir. Amma hər barədə də düz danışdı. Yəni. Günay onsa çox istəyirlər. Getdi, getmədi, nəyinə lazımdır. Amma gələn inşallah getsin. Gələn getsin, getsin. Sən, bax, orada bir fikir səsləndi ki, onsuz da ora kim gedir, bilir ki, o birincilik onundur ya, yox. Başa düşdüm, sən amma bilirdin. Səs toplamaq da var da, sən aha. Gedirsən sən. Məsəl üçün, mən ikinci səfər gedəndə mən almayacaqdım. Aha. Mən bilirdim ki, sən dedin ki, mən alsaydım, verəcədim Sevda Yahyayevaya. Bəli. O fikri bilirəm. Yox, hə, amma mən almayacaqdım. Aha. Əslində, Sevda alacaqdım. Bilinirdi əvvəlcədə. Sevdəyə səs verilib də, Sevda alacaqdı da. Çünki Günay atqaz eləm, Günay imtina etmişdi, sonra kim idi, Sevdə qalmış. Sevdə də bilirəm ki, mən ora getmişdim ki, Sevdəyə çıxım səhnədə təqdim edeyim. Onlar da hamısı elə bildilər ki, yenə də mən alacam falan, olmadı. Sonra da belə alındı ki, dedim, özümə verdim, qoy elə nə demişdilər, o da çıxın. Və növbədə bizim onluğumuz var, playlistimiz var ki, ən məşhur və populyar mahnılar yeni onluq üzərində qurulub. İndi onlara baxacaq. Daha sonra isə onların içində ən çox bəyənli, təbii ki, sənki də orada var. Onu çıxmaq şərti ilə, təbii ki. Hansını bəyənirsən, çox məsələn, özün üçün üçlüyü eləyib, bizə təqdim edərsən. Yaxşı. Baxaq. Sanamsa bil ki bir gün gələcək gözümdən musiqim özümdən mənim hype-ım, vibe-ım ayrı bax belə saylı qaldı artıq bax necə qaydır atım atım bunları bilə bilə geri gəlmədin unudub hisləri məni sevmədin hər gecə səssiz səni izlədim bir dəfə belə qədrimi bilmədim Təmiz gəl danışım dərdimi sənə Sənsə gizləd onu əbədi Qat məni duzuna qumuna Qat məni günəşə buluda Tövbə, tövbə, tövbə Yüz kərə tövbə Min kərə tövbə Səndən başqasını sevmərəm tövbə Mən istəmirəm daha səni Nə üzünü, nə də səsini Demə düzələr, düşünmə son deyil
Mahnılardı ki hamın yeni bıraxıblar, hamısında o yenilərinə qulaq asıram. Yani. Hamısına qulaq asırsan. Mən nə tərdim ki, bunu çıxardım, onu qoyum. Heç, yəni, hər ulduzun bir mahnısını hamısını da sevirəm. Playlistində var mı bunlar hamısı? Bəli, ona görə də deyə bilmərəm yəni. Amma, ən azından radioda çevirmirəm. Aha, dinləyəndə çevirmirsən. Bəli, mən ümumiyyətcə kimi dinləsəm çevirmirəm. Doğrudan. Hə. Adamın sözü, belə bir şeylik. Ən çox çevirdiyim türk mahnılarıdır. Aha. Mən sizə deyim. Çünki türklərdən seçmə sevdiklərim var. Ajda Pekanın bir tık getdi falan, onu çevirmərəm. Bugün onluğumuz maşallah. Yeni tapıntın kimi olub bu yaxınlarda? Yeni tapıntın. Bax, bəyənmi sevədimsə. Ay Allah, qız xoşuma gəlir. Hissi zaten sevirəm. Aha. O heç. Nərmin Kərimbəyovadır, Kərimovadır. Kərimbəyova, bəli. Biz xoşlayıram. Xoşuma gəlir. Başa düşürəm ki, mənim qızı harada görsəm, amma görməmişəm. Aha. Yəni, harada görsəm, hiss edirəm ki, bu mənə o qədər gözəl enerji verir. Allah bizi qorusun. Amin, amin inşallah. Sizə uğurlar arzulayıram komanda olaraq hər birinizə. Çox sağ ol ki, təşəkkür edirik gəldin. Artıq xoş gəlmişsiniz Xəzərə deməyəcəm. Bir ildə artıq buradasınız. Nə baxır, Xəzərdə uğurlar arzulayıram. Bir-birinizə ruzu, bərəkət, sevgi, alqış gətirəsiniz inşallah. Təşəkkürlər, çox sağ ol. Bax, ürək nə vaxt dolu oldu, nə vaxt oxumaq istədin, nə vaxt çıxıb. Mən oxumaq istəyirəm, harada konsert verməyim, müştəd də mahnı oxuyub. Bax, gəlirsən bizə, qonaq, rahat, yerində rahat, nə vaxt isən gəl, oxu, danış, gedə bilərsən. Bilirsən ki, istədiyin vaxt qapımı sənin üzvə açıqdır. Təşəkkür edirəm. Həm də birinci qonağımız olmuşsan. Təşəkkür edirəm. Demək haqqın var. Ayağım şəllə olsun. Amin, inşallah. Çox sağ olun. İndi ekran qarşısında səni sevərlər, oturublar, deyirlər, oxutdur da, bəstidə, röyə danış da, oxutdur. Bir gün oxumaq istəyirəm. Daha ne fayda, yüreğim kıpır, ona yok açar. Bir
Bax belə əziz tamaşaçılar, bugünkü şourumun ilk verilişində qonaq aparıcı Azərbaycan Respublikasının xalq artisti Röya Ayxan oldu. Nələr danışdı, nələr dedi, eşitdiniz. Bəzi sirlərin belə üstü açıldı, amma onunla sağolaşdıq, sizinlə təkbətək qaldım. Siz tamaşaçılar, bundan sonra kimi görəcəksiniz və kiminlə üz-üzə gələcəksiniz, bu bir sir olaraq qalsın. Ürəyinizcə oldu, olmadı deyə bilmərik, hələlik burada sizinlə sağolaşırıq. Burada nə rüzgarlar əsəcək, nə vəlvələlər qopacaq və kimlər kimlərlə üz-üzə qalacaq. Əsas odur ki, şou olsun. Biz də şourumda şou yaradanları müzakirə edə bilək. Düzdür, indi sözü keçən də, keçməyən də, peşəsi uyğun gələn də, gəlməyən də şou biznesdən danışır. Amma necə deyərlər, tamaşaçı da ağı qaradan ayırmağı yaxşı bacarır. Bax belə, yaxşı xəbərlərlə, pozitiv və dinamik ulduzlarla hər bazar Xəzərdə görüşəcəyik. Şourumda burada tamam deyir. Hələlik isə, hələlik.